8 noyabr Zəfər günü münasibətilə oktyabrın 7-sindən başlanan bütün rayonlara əhatə edən Zəfər forumunun bağlanış mərasimi keçirilib. Tədbirdə Prezident Administrasiyasının qeyri-hökumət təşkilatlarından Dövlət Dəstəyi Agentliyinin nümayəndələri, Müdafiə Nazirliyi və yerli icra hakimiyyəti orqanlarının rəsmiləri, şəhid ailələrinin üzvləri, müharibə iştirakçıları, hərbi qulluqçular iştirak edib. Prezident Administrasiyasının qeyri-hökumət təşkilatları ilə İş və Kommunikasiyalar Şöbəsinin sektor müdürü Vüsal Quliyev 2-ci Qarabağ müharibəsində qazanılan möhtəşəm qələbənin tarixi əhəmiyyətindən bəhs edib. Azərbaycan xalqının əzmi və iradəsi, iqtisadi gücü, müasir ordu quruculuğu və xalq iqtidar birliyinin qələbəni təmin etdiyini bildirib. Qeyri-hökumət təşkilatlarından Dövlət Dəstəyi Agentliyinin icraçı direktoru Aygün Əliyeva bildirib ki, dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılar, habelə Azərbaycanın haqq işinə dəstək verən digər xalqların nümayəndələri erməni lobbisinin apardığı çirkin kampaniyalara qarşı fədakarlıqla fəaliyyət göstərdi. Bu müddət ərzində vətəndaş cəmiyyətli və Azərbaycanın vətən müharibəsi dövründə formalaşan dəmir yumruq siyasətimizlə bu təbliğatı apardıq. Post müharibə dövründə mühüm strateji bir məqamdır. Çünki bu birliyimiz davam etməlidir. Gələcək nəsillər Azərbaycanın vətən müharibəsində keçdiyi çətinlikləri bilməlidir.